Salam, hər vaxtınız xeyirli olsun. Azad Azərbaycanda xəbərlərin vaxtıdır. ATV Xəbərin bu həftə olan sonuncu buraxılışını təqdim edirik. Azərbaycanın ən səfalı rayonlarından biri olan Xocavənd bir neçə il sonra hazırda turizm bölgələri kimi tanınan rayonlarımıza ciddi rəqib olacaq desək yanılmarıq. Təbiətin füsunkarlığı ilə yanaşı rayonda qurulacaq infrastruktur layihələri indidən bu proqnozu deməyə əsas verir. Regionun ən böyük iqtisadi mərkəzlərindən birinə çevriləcək Füzuli rayonu haqqında da eyni sözləri deyə bilərik. Kəndi yenidən qurulur. Ümumi sahəsi 99 hektara yaxın olan ilk yaşayış məhəlləsi Tux kəndinin təsdiq edilmiş baş planına uyğun qaydada salınacaq. 1089 nəfərin yaşaması üçün nəzərdə tutulan məhəllədə birinci mərhələ üçün 24 tarixi fərdi ev bərpa ediləcək. 95 ev isə yenidən tikiləcək. İnzibati zonanın ümumi ərazisi 1,63 hektar təşkil edir. Buraya inzibati bina, klub icma mərkəzi, mədəniyyət mərkəzi və restoran binası daxildir. Həmçinin ərazidə sahəsi 1700 kvadrat metr təşkil edən yerüstü parkik nəzərdə tutulmuşdur. Tikinti quruculuq işlərinə start verilən növbəti ünvanlardan biri də Hadus qəsəbəsidir. Burada inzibati mərkəz və yaşayış məhəlləsinin təməli qoyulub. Yaxın günlərdə 2 hektara yaxın ərazidə yerləşən 360 şagird yerlik tam orta məktəb binasının bərpasına da başlanılacaq. Əsaslı təmir və yenidən qurma işlərindən sonra şagirdlərin yüksək səviyyədə təhsil almaları üçün sinif otaqları müasir avadanlıq və ləvazimatlarla təhsil ediləcək. Hadrut qəsəbəsində cənab prezident tərəfindən inzibati mərkəzin təməli qoyulmuş, belə ki inzibati ərazinin ümumi sahəsi 4,2 hektar təşkil edir. Buraya inzibati bina, bələdiyyə binası və digər qurumların ofisləri daxildir. 360 şagirdlik tam orta məktəb də 2025-ci ilə qədər bərpa olunaraq istifadə verilməsi nəzərdə tutulmuşdur. Biz Tuğun agroturizm potensialına istifadə edərək burada bu istiqamətdə turizmin inkişaf etdirilməsini düşünürük. İlkin mərhələdə biz Tuğun tarixi hissəsində ilkin turizm infrastrukturunun yaradılması istiqamətində işlər aparacaq. Tuğun tarixi məktəbi, Məlik Saray kompleksinin və turizm informasiya mərkəzinin qurulmasını burada, kulinariya mərkəzinin qurulmasını, eyni zamanda yaşayış obyektlərinin yenidən yaradılmasını planlamışıq. Ümumi uzunluğu 39,7 kilometr olan Şükürbəyli-Cəbrayıl-Hadrut avtomobil yolunun 8,2 kilometrlik hissəsinin açılışı həyata keçirildi. Yol birinci texniki dərəcəyə uyğun tikilmişdir. 4 hərəkət zolağından ibarətdir. Bizim birdən də açılışını elədiyimiz Füzuli-Hadrut yolu olduğu üçün onun da ümumi uzunluğu 12,3 kilometrdir. Hadrut Qovşaq yarımstansiyası bir neçə yarımstansiyalarla əlaqəli olduğu üçün və coğrafi mövqeyi də əlverişli olduğu üçün həm Füzuli, Cəbrayıl və Şuşa şəhərinin elektrik enerjisi təminatında əlaqələndirici rolunu oynayır. Hər iki istiqamətdə elektrik enerjisini ötürməyə imkanı var. Digər tərəfdən Hadrut qəsəbəsində həm də regional tədris kompleksinin də açılışı həyata keçirildi. Digər bir obyekt isə Füzuli rayonunda Füzuli rəqəmsal yarımstansiya və idarəetmə mərkəzi idi. Ümumi sahəsi 8,9 hektar olan Füzuli yaşayış kompleksində 38 bina inşa olunur. Burada 2, 3, 4 otaqlı olmaqla ümumilikdə 846 mənzil olacaq. Yaşayış kompleksində insanların asudə vaxtlarını səmərəli keçirmələri üçün park, sosial məişət obyektləri, istirahət cüşələri, uşaq oyun və idman meydançaları da istifadəyə veriləcək. Ümumilikdə Dədəli kəndində 1050 ədəd, Rəhmədli kəndində isə 565 ədəd fərqli yaşayış evləri tikiləcəkdir. Qeyd etmək istərdim ki, hər bir evin həyət yanı sahəsi 1200 kvadrat metr olacaqdır. Birinci mərhələ üzrə iki kənddə birlikdə 607 ədəd ev inşa olunacaqdır. Məktəb, bağça, idman klubu, tibb mərkəzi, bazar, məçid, ticarət obyektləri də inşa olunacaqdır. Tikinti işlərin 2025-ci il ərzində başa çatdırılması planlaşdırılır. Özbəkistan Prezidenti Şövkət Mirziyayev tərəfindən Özbək xalqı adından hədiyyə olunan 9...
960 şagirdlik məktəb inşa olunur və layihə əsasən tikinti işlərinin bitməsi bu ilin sonuna gözlənilir. Kompleksin birinci məhəlləsində yerləşən 6 binada dəmir beton konstruksiyaların quraşdırılması işləri başa çatdırılmışdır. İkinci kvartalda yerləşən 6 binada isə dəmir beton konstruksiyaların quraşdırılması işləri yekunlaşmaq üzrədir.